Qarabağ müharibəsindən sonra saxlanılan təxribatçı erməni hərbiçilərdən üçünün azad edilərək İrəvana təhvil verilməsi Azərbaycanın atdığı ilk humanist addım deyil. Millət vəkili Aydın Mirzəzadə hesab edir ki, istər hərbi əməliyyatların getdiyi dövrdə, istərsə də münaqişədən sonra Azərbaycan tərəfi dəfələrlə verdiyi qərarlarla insanpərvərlik nümayiş etdirib. Ermənistan nümayəndələrinə vaxtaşırı Azərbaycan işğaldan azad olunmuş zonasında yerləşən Alban Udin kilsələrinə səfər etməsi, Ermənistan tərəfinin işğaldan azad edilən zonalarda həlak olmuş Ermənistan əskərlərinin qalıqlarının axtarışını aparılması, bütün bunlar Azərbaycan tərəfindən bir qayda olaraq həyata keçirilir və dünya bunun şahididir. Ancaq Ermənistan tərəfindən isə Azərbaycan həmişə düşmənçilik, varvarlıq, insanlığa yaraşmayan hərəkətlər görmüşük. Xocalı faciəsi, 1 milyondan çox vətəndaşlarımızın işğal edilmiş ərazilərdən çıxarılması, Azərbaycanın mədəniyyət obyektlərinin ilk növbədə məscidlərin dağıdılması, Azərbaycan haqqında beynəlxalq aləmdə yalan və iftiranın yayılması, bütün bunlar 30 il ərzində Ermənistan tərəfindən mütəmadi olaraq həyata keçirilirdi. Azərbaycan 3 hərbiçini geri qaytarmaqla bir daha göstərdi ki, müharibə onun üçün artıq bitmişdir. Dağlıq Qarabağ konflikti artıq yoxdur. Bundan sonra Azərbaycan dinç quruculuq işlərinə başlayır. Bundan sonra Ermənistan istəyərsə onunla mehriban qonşuluq münasibətləri ola bilər və Ermənistanda vaxtaşırı baş qaldıran revanşist çağırışlar heç də Ermənistan cəmiyyətində reallığı tam qəbul etmədiyini, Ermənistanın bir hissəsini yenə də Azərbaycan torpaqlarına iddia etdiyinin şahidi oluruq. Azərbaycan bir daha özünün sivilliyini və humanistliyini göstərdi və Ermənistan tərəfi bundan ciddi nəticə çıxartmalıdır. Qeyd edək ki, Qarabağ müharibəsindən sonra saxlanılan erməni hərbiçilərdən üçü Robert Vardanyan, Samvel Şuxyan və Seyran Tamrazyan azad olunub. İstintaq zamanı həmin hərbiçilərin Azərbaycana qarşı terror aktlarında iştirak etmədiklər təsdiqlənib. Erməni hərbiçilər Qarabağdakı Rusiya sülh məramlarının rəhbəri Rüstəm Muradovun müşayiəti ilə xüsusi hərbi təyyarədə İrəvana yola salınıb.